Siz də gecə hər kəs yatandan sonra soyuducuya qaçanlardansınızmı? Gecə aclığı sizi yatmaqdan məhrum edib şirin yuxudan ayıldırmı? Əgər bu əlamətləriniz varsa, onda qan şəkərlərini kontrol etmənizdə fayda vardır. Çoxu zaman qan şəkər dalğalanmaları, insulin dirənci, prediabet, kortizol hormonunda yaranmış pozuntular pasiyentdə qan şəkərinin enməsinə və gecələr yuxudan qalxaraq yemək hissiyatının artmasına, şəkər tükətiminə səbəb ola bilər. Bu da əgər regular olaraq təkrarlanarsa, pasiyentdə ciddi şəkər artmasına, təzyiq yüksəlməsinə və zamanla da şəkərli diabet tip 2-yə gətirib çıxarda bilər. Bütün bunların qarşısını zamanda almaq mümkündür. Əgər həkimə qədərki tədbirlər olaraq, ilkin olaraq qidanızdan, menyunuzdan davamlı olaraq şəkər və şəkər saxlayan bütün məhsulları çıxardarsınızsa əgər, fiziki aktivliyi daha çoxaldarsınız, daxil olan enerji ilə xarici olan enerji arasındakı mütənasibliyi pozarsınızsa, yəni daha az yeyib, daha çox hərəkət edərsinizsə, zamanla sizin gecə ayılmalarınızın tezliyi azalmış olacaqdır. Bütün bunları əməl etmənizə baxmayaraq, yenə gecə yuxudan aclıq krizi ilə, soyuq tər basma ilə, titrəmə ilə və aclıq duyğusu ilə qalxırsınızsa, onda bu zaman artıq endokrinoloji müayinədən keçməkdə fayda vardır. İnanın ki, ilkin müayinələrdən və təyin olmuş doğru, düzgün dərman preparatlarından sonra şikayətləriniz xeyli azalacaq və sağlam, rahat yuxunun keyfini çıxardacaqsınız. Özünüzə yaxşı baxın. Sonda bu videonun daha çox insana çatması üçün bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun.